Bugün gənc meyxanacılar Namiq Qaraçuğurlunun çörəyini yeydilər. Ölkə TV xəbər verir ki, bu sözləri əməkdar artist Vasif Məhərrəmli Səhər Mərkəzi proqramında deyib. Müğənni meyxana sənətinin Namiq Qaraçuğurlunun yüksəltdiyini deyib. Bu sözümdən inciməsinlər, hamısına hörmətim var, amma belədir. Yaxşı meyxananı, iti deyişməni çox sevirəm. Namiq bu sənətdə inqilab edib. Burada onun müstəsna rolu var. Namiq musiqili meyxana yox, təmiz mahnı yazır. Namiq meyxananı professional səhnəyə gətirdi, səviyyələndirdi, təqdimatını verə bildi, sevildi və sevdirdi. Azərbaycan Respublikasında 242 yeni yoluxma faktı qeydə alınıb, 392 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə götürülən analiz nümunələri müsbət çıxmış 5 nəfər vəfat edib.